44 günlük vətən müharibəmizdən sonra Qusarın Bədir Qala kəndində yaşayan Hüseyn Əliyevlər ailəsini hamı qəhrəmanlar ailəsi adlandırır. Belə ki, ailənin hərbçi olan 3 oğul övladından ikisi haqq savaşımızda iştirak edərək torpaqlarımızın azadlığı uğrunda fədakarlıq göstəriblər. Qardaşlardan biri, könüllü olaraq döyüşlərə qatılan Faiq Hüseyn Əliyev, Cəbrayıl, Füzuli, Xocavənd rayonlarının və Hadrut qəsəbəsinin düşməndən azad edilməsi zamanı böyük şücaət göstərib. Kəlbəcər uğrunda gedən şiddətli döyüşdə isə yaralanaraq sol ayağını itirib. Meşənin içindən girəndə haradasa 30-a yaxın belə erməni qüvvəsi var idi. Çoxsun öndürmüşdü demək olar ki, çoxsun vurmuşduq. Birincidən gələndə ən qabağda özüm idmirəm. Məndən arxada bölük komandamız da var idi. O da düşdü minəyə, o da yaralandı. Orada yaralandım. Uşaq mənə deyirdi ki, bəs komanda çıxa biləcək buradan. Mən dedim ki, bəs inşallah da qismət nəsə odur. Yani şəhid olmazsa şəhid olmadı, çıxmazsa çıxmadı. 3 gün qaldıq, sonradan kimsə çatmışdı, avudan bilmirəm özüm nə getmişdim mən. Çıxardan da mənim ambulansa gələndə dedim ki, bəs 3 dənə nəfər qalır orada. Onları çıxartmaq lazımdır. Mənə dedilər ki, ola çıxıb ki, çoxdan Şirvandadılar, qoşdadılar. Faiq ayağını itirməsinə baxmayaraq çox qürurludur. O bildirir ki, vətən torpaqlarının azadlığı üçün canından belə keçməyə hazırdır. Yəni, çoxsu deyil, indi ayağı itirmişsən, yəni böyük şeydir. Yəni, belə deyil, qismətdir. Mülkü də ola bilərdi, avariya düşərdi, məsəl üçün ayağım gedərdi, ya rəhmətə gedərdi. Rəhmətə gedməkdən şəhid olmaqdır, adı üstündə. Allah bütün şəhid ailələrini də səbir versin, qazi ailələrini də Allah hamısını Çəpansız versin inşallah. Deyirlər, dövlətimiz də sağ olsun, protezlə təmin edəcəklər. Yəni fizioterapiya da dövlət hamısı öz şeyini, büdcəsini eləyəcək, kömək eləyəcək, çox sağ olsun. Ailənin xanımı Lətifə Hüseyn Əliyeva bugün hamıdan çox sevinclidir. Üç qəhrəman böyüdən ana övladları ilə fəxr etdiyini deyir. Balaca vaxtdan hərbi məktəblər oxumaq istəyiblər, yəni gücüm olmayıb. Böyük oğlum Naxçıvanskə qəbul olub, sadəcə imkansızlığımdan oxuta bilməmişəm. Sonradan əskərdən gələndən sonra getdi vayana düzəldi, hərbidə işləyir. Faiq də könül yazdırmanı öncədən bilməmişim, sonradan xəbər tutmuşam, daha xəbər tutandan sonra şey getmişdi. Yəni belə bu günü düşünmürdüm ki, belə olacaq, heç bir anı düşünməz, balasını pis günü heç kim istəməz. O biri balam da əskərdir, hərbi xidmətdədir, 6 aydır, 7 aya keçibdir. Yəni balalarımla fəxirləyirəm. Birisinin ballarını fəxirləyirəm, qurban olmalı. Allah hər kəsə belə yollar nəsib eləsin, belə yollar nəsib eləsin. Allah şəhid ailələrinə də səbir versin, şəhidlərə də Allah rəhmət eləsin. Qeyd edək ki, vətən müharibəmizdə göstərdiyi qəhrəmanlığına görə Qazi Faiq Hüseyn Əliyev Xocavəndin azad olunmasına görə medalı ilə təltif edilib. Faiqin hazırda hərbi xidmətdə olan qardaşı Vüsal Hüseyn Əliyev isə həm Füzuli, həm də Xocavəndin azad olunmasına görə medallarına layiq görülüb.